bayaqlar deyirdiniz ki, küçədə qalmışam. Bilirəm indi küçədə yatmırsınız. Sadəcə söz gəlişi. Söz gəlişi deyil. Söz ermənilərlə o vaxt dəyişdirdiyimiz yer 8-ci mikrorayonda. Ermənilərlə dəyişdirmişik. Bizim orada Ermənistanda şey vermişik. 4 otaqlı bir panel evində, Xruşovkada qalır. Adresini də deyirəm ki, sizlər buradan kim göndərsə keçsinlər baxsınlar. Yaxşı. Başqa heç bir. Yox. Bəs ona görə deyirəm ki, bunlar oturub durduqlarına bir aparıcıya aparıb 4 otaqlı ev verirlər. Demirlər ki, hafizəcə, sən də heç olmasa başqa işlətmədən arasına bir 2 otaqlı ev verək, axşam olanda sərbəst evdə uşaq-muşaq sənin başında. Yəni bunlar budur. Mən də dediyim odur. Hafiz müəllim, aparıcıda çox üzr istəyirəm. Aparıcıda olan sizdə yoxdur axı. O indi gözəl, baxımlı qadındır. Sizin bir partiya. Biz də səhv olduq da, təzədən nə eləyəsiz? Bizim də anamız erməni olmadı. Nə də ki, ermənilərdən qız almadıq. İndi mənim də anam erməni olsaydı ki, indi ki o bizim nazir var, hansı bizim pulları kəsir, opsiyaları kəsir. Onun kimi indi biz də o vəzifədə olardı. Azərbaycan xalqına xəyanət edərdik, millətə xəyanət edərdik, qazilərimizə xəyanət edərdik, pensionerlərə xəyanət edərdik. Güya ki, o yaxşılıq eləyir də. Sənin o hərəkətindən Azərbaycan dövlətinə, imicinə mənfi zərb. Hamı deyir ki, mən 360 mandan deyilim.